Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bugünkü video izahda düz xətli bərabər təcilli hərəkəti testlərinə baxacağıq. Bundan əvvəlki videoda biz düz xətli bərabər sürətli hərəkəti izah etmişdik və əgər baxmamısınızsa, geri qayıdıb əvvəlki videoya baxın, sonra bu mövzu ilə davam edin. Başlayaq bir nömrəli məsələdən. Sürətin zamana görə dəyişmə yeyinliyini xarakterizə edən kəmiyyət hansıdır? Deməli, sürətin dəyişməsini biz zamana bölməliyik. Bu da bizə verəcək təcili. Yəni, təcil A bərabərdir. V çıxılsın V0 bölünsün T'dir. Buna V çıxılsın V0-a biz delta V də deyə bilərik. Deməli, delta V bölünsün T. Bizə verəcək sürət dəyişməsinin zamana nisbəti. Yəni, sürətin zamana görə dəyişmə yeyinliyi. Ümumiyyətlə, nəyinsə zamana görə dəyişmə yeyinliyi deyirsə, həmən kəmiyyəti biz zamana bölməliyik. Bu da bizə təcili verəcək. Cavab B variantı. Keçək 2 nömrəli məsələyə. Ədədi qiymətcə vahid zamanda sürətin dəyişməsinə bərabər olan fiziki kəmiyyət. Yenə vahid zamanda sürət dəyişməsi deyirsə, yenə sürətin dəyişməsini biz zamana bölməliyik və yenə burada cavab təcil olacaq. Cavab Y variantıdır. 3 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin sürətinin zamandan asıllıq qrafikinə əsasən onun təcilinin modulunu müəyyən edin. Biz dedik ki, A bərabərdir, V çıxılsın V0 bölünsün T'dir. Burada qrafika baxsaq, V0-ımızı 0 verib, V son sürət 0.5-dir və keçən zaman müddəti də 5 saniyədir. Deməli, onda biz 0.5-dən 0-ı çıxıb 5-ə bölməliyik. Bu da eləyəcək 0.1 metr bölünsün saniyə kvadratı. Cavab A variantı. 3 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin sürətinin zamandan asıllıq qrafikinə əsasən onun təcilinin modulunu müəyyən edin. Yenə A bərabərdir. V çıxılsın V0 bölünsün T olmalıdır. Burada da V0-ımız 0, V 10-dur, zaman da 2-dir. Deməli, onda 10 çıxılsın 0 bölünsün 2. Cavab oldu 5 metr bölünsün saniyə kvadratı. Cavab C variantı. 5 nömrəli məsələ. Düzxətli bərabər təcilli hərəkətdə cismin sürətinin modulu hansı ifadə ilə təyin olunur? Bərabər təcilli hərəkətdə sürətin 2 tənliyi var, düsturu var. Biri V bərabərdir V0 üstə gələk AT. Biri də V bərabərdir kök altında V0-ın kvadratı üstə gələk 2AS-dir. İndi burada baxaq görək hansı var? C variantında V0 kvadratı üstə gələk 2AS. Cavab C variantı. 6 nömrəli məsələ. X oxu üzrə bərabər yavaşlayan hərəkət edən cismin koordinatının zamandan asıllığı hansı ifadə ilə təyin olunur? X oxu üzrə bərabər yavaşlayan. Ümumiyyətlə, biz gəlin hələ bərabər təcilli hərəkət üçün koordinat tənliyini yazaq. Baxın, koordinat tənliyimiz belədir. X bərabərdir. X0 üstə gələk V0 xt üstə gələk AXT-nin kvadratı bölünsün 2-dir. İndi burada X oxu üzrə bərabər yavaşlayan hərəkət edən cisimdir. Yəni, əgər hərəkət X oxu istiqamətindədirsə, biz orada sürətin istiqamətinə baxmalıyıq. Sürətin istiqaməti deyəndə, əgər sürətin proyeksiyasının qiyməti müsbətdirsə, bu olur X oxu istiqamətində. Yox, əgər sürətin proyeksiyası, başlanğıc sürətin proyeksiyası mənfidirsə, bu olur X oxunun əksinə. İndi bizdən yavaşlayan hərəkət istəyir. Bəs hərəkətin növünü müəyyən etmək üçün nə etməliyik? Hərəkətin növünü müəyyən eləmək üçün həm V0-ın işarəsinə baxmalıyıq, həm də A-nın təcilin işarəsinə baxmalıyıq. Hər ikisinin işarəsi eynidirsə, bu olur bərabər yeyinləşən hərəkət. İşarənin eyni olmağı həm də istiqamətin eyni olmağı deməkdir. Deməli, həm də eyni istiqamətli olmalıdır ki, V0-dan A hərəkət bərabər yeyinləşən olsun. Yox, V0-dan A-nın işarəsi müxtəlifdirsə, yəni biri müsbət, biri mənfidirsə, onda hərəkət olur bərabər yavaşlayan. Və birinin müsbət, birinin mənfi olmağı onların əks istiqamətli olduğunu göstərir. Deməli, həm istiqamətcə əks olmalıdır, belə deyə bilərik bərabər yavaşlayan hərəkətdə, həm də işarələri fərqli olmalıdır. Deməli, indi biz baxaq. X0-ımızı bizə müsbət verib. Deməli, buradan artıq
A variantında x0 mənfidir, bu getdi. Y variantında da x0 mənfidir, bu da getdi. X0-mızı müsbət götürməliyik. Və x oxu üzrə bərabər yavaşlayan deyil. Yəni, sürətin artıq burada proyeksiyası müsbət olmalıdır. Təcil isə hərəkət bərabər yavaşlayan olması üçün, deməli, sürətimiz əgər bizim sürətin proyeksiyası sıfırdan böyükdürsə, yəni bu hərəkət x oxu istiqamətindədir, təcilin proyeksiyası mənfi olmalıdır, sıfırdan kiçik olmalıdır. Baxın, B variantında sürət də mənfidir, sürət müsbətdir, təcil də müsbətdir. Deməli, bu yeniləşən hərəkətdir. D variantında sürət mənfi, təcil də mənfidir. Deməli, bu yeniləşən hərəkətdir, bu da bizə lazım deyil. C variantında sürət müsbət, təcil mənfidir. Sürətin müsbət olmağı hərəkətin x oxu istiqamətində olması deməkdir. Birinin işarəsi müsbət, birinin işarəsi, baxın, burada mənfidir. Deməli, bu bərabər yavaşlayan hərəkətdir. Cavab C variantı. 7 nömrəli məsələ. Maddi nöqtənin düz xətli bərabər yeniləşən hərəkəti zamanı bu kəmiyyətlərdən hansı sabit qalar? Düz xətli bərabər yeniləşən hərəkət bərabər təcilli hərəkətin bir növüdür. Çünki bərabər təcilli hərəkətin iki növü var. Deməli, bərabər təcilli. Bərabər təcilli hərəkətin iki növü var. Bir, düz xətli bərabər yeniləşən, bir də düz xətli bərabər yavaşlayan. Yavaşlayan. Bu iki hərəkətin hər birində, baxın, bərabər təcilli hərəkət deyirik və hər birində təcil sabit olmalıdır. Təcilin qiymət və istiqaməti sabitdir. Cavab B variantı. 8. Sükunət vəziyyətindən 3 sm bölünsün saniyə kvadrat sabit təcil ilə hərəkətə başlayan avtomobilin 6-cı dəqiqənin sonundakı sürətini hesablayın deyir. Deməli, burada bizə təcili verib A bərabərdir 3 sm bölünsün saniyə kvadratı. Təbii ki, burada artıq biz təcilin əsas vahidlərlə ifadəsini yazmalıyıq. Yəni, burada santimetri veribsə, biz bunu metrə keçməliyik. Deməli, olacaq onda 1 santimetrimiz %1 metr olduğu üçün 3-ü vururuq %1 metrə. Olur 0,3 metr bölünsün saniyə kvadratı. Zamanı da bizə verib 6 dəqiqə. 6 dəqiqə. 6 dəqiqəni də biz saniyəyə çevirməliyik. 6-nı onda 60-a vurarıq. 360 saniyə. Deməli, sürətin tənliyi nə idi? Sürət V bərabərdir. V0 üstə gələk A vurulsun T. Sükunət vəziyyətindən hərəkət deyirsə, burada başlanğıc sürət 0 olmalıdır. Onda düsturumuz qalır A vurulsun T. Yəni, biz 0,3-ü vurmalıyıq 360-a. Bu da eləyəcək, deməli, 10,8 metr bölünsün saniyə. Cavabımız olacaq burada A variantı. 9 nömrəli məsələ. Deməli, sürətin zamandan asılı qrafikinə əsasən cismin hərəkət təcilinin AX proyeksiyasını hesablayın. Biz proyeksiya şəklində yazsaq təcilin ifadəsini AX bərabərdir. Son sürətin proyeksiyasından çıxırıq. V0 başlanğıc sürətin proyeksiyasını bölürük zamana. Gəlin bu qrafikdə son sürəti və başlanğıc sürəti müəyyən edək. Son sürət, başlanğıc sürət qrafikin başladığı hissədən, baxın buradan. Buna biz deyirik V0 x-imiz, başlanğıc sürətimiz. Son sürət 4 saniyə ərzində bu cismin sürəti nə qədər olub? Görürük ki, 0 olub. Deməli, son sürətimiz 0-dır. Onda təcilin düsturunda gətirib baxın. Vx-in yerinə 0 yazarıq. Vx-in yerinə 0 yazdıq. V0-ımızda 8-dir. Çıxılsın 8. Bölünsün keçən zaman müddəti. O da 4-dür. Deməli, mənfi 8 böl 4-dən mənfi 2 metr bölünsün saniyə kvadratı. Cavab B variantı. 10 nömrəli məsələyə baxaq. Yenə sükunət vəziyyətindən 2 sm bölünsün saniyə kvadrat sabit təcillə hərəkətə başlayan avtomobilin 4-cü dəqiqənin sonundakı sürətini hesablayın. Burada T-ni bizə verib 4 dəqiqə. Biz bu 4 dəqiqəni çevirməliyik saniyəyə. 4-ü vururuq 60-a, eləyəcək 240 saniyə. Sükunət vəziyyəti deyir, deməli V0-ımız 0-dır. Təcili bizə yenə 2 sm böl saniyə kvadrat verib. Biz bunu keçməliyik metr bölünsün saniyə kvadratına. Onda deməli biz bunu %1-ə vurmalıyıq. Yəni olacaq 0,1
%2 metr bölünsün saniyə kvadratı. Sürətin düsturunu yazırıq. V bərabərdir. Yenə V0 üstə gələk. A vurulsun T'dir. Yenə hərəkət sükunət vəziyyətindən olduğundan V0'ımız 0 olur. Təcil 0,2 vurulsun 240. 0,2 vurulsun 240 yazırıq. O da bərabər eləyir 4,8 metr bölünsün saniyə. Cavab olacaq A variantı. 11 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafikinin hansı hissəsi bərabər yeniləşən hərəkətə uyğundur? Bərabər yeniləşən hərəkətdə sürət zaman keçdikcə artmalıdır. Biz indi burada baxırıq ki, AB hissəsində, baxın, AB hissəsində sürət sabitdir. Yəni, bu bərabər sürətli hərəkətə uyğundur. BC hissəsində, bax, bu hissədə sürətin qiyməti get-gedə görürsünüz azalır və sonda 0 olur. Amma CD hissəsində görürsünüz sürət 0-dan başlayır mənfi hissədə artmağa. İndi burada bir sual yaranır ki, bəs mənfidə artırsa 0 axı mənfidən kiçikdir. Burada mənfi sadəcə sürətin istiqamətini göstərir. Ona görə də biz qayda olaraq deyə bilərik ki, nə zaman qrafik T-dən uzaqlaşırsa, bu hərəkət yeniləşən hərəkətdir. Qrafik T-yə yaxınlaşırsa, bu hərəkət yavaşlayan hərəkətdir. Baxın burada, məsələn, BC hissəsində, bax burada, qrafik get-gedə T-yə yaxınlaşır. Deməli, bu hərəkət yavaşlayan hərəkətdir. CD hissəsində qrafik T-dən, bax bu T oxumuzdur, T-dən get-gedə uzaqlaşır, deməli, bu yeniləşən hərəkətdir. Deməli, DY-də bərabər sürətlidir, YF-də isə qrafik get-gedə yenə T oxuna yaxınlaşır gördüyünüz kimi. Deməli, bu da bərabər yavaşlayandır. Deməli, yeniləşən hərəkət olacaq. Baxın burada CD hissəsində cavabımız olacaq burada A variantı. 12 nömrəli məsələyə baxaq. X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Hansı zaman intervalında cismin təcili 0-a bərabərdir? Ümumiyyətlə, təcil sürət dəyişməsi bölünsün zamandır. Yəni, sürət dəyişməsə, burada təcil yaranmaz. Ona görə bərabər sürətli hərəkətdə sürət dəyişmədiyindən, təcil bərabər sürətli hərəkətdə 0-a bərabərdir. Ona görə təcilin 0 olduğu hissə deyirsə, biz tez sürətin dəyişmədiyi hissəni axtarmalıyıq. Baxın, burada birinci hissədə sürət artır, ikinci hissədə sürət azalır. Amma bu üçüncü hissədə, baxın burada, sürətin qiyməti sabitdir. Deməli, artıq burada təcil olmayacaq. Niyə? Çünki sürət dəyişmir. Gərək sürət dəyişər ki, təcil yarana. Sürətin həm ədədi qiyməti, həm istiqaməti dəyişməlidir ki, yəni bunların ikisindən biri dəyişməlidir ki, burada təcil yaransın. Deməli, burada cavabımız olacaq. Təcil dəyişməyən hissə T2 və T3 aralığı. Cavab D variantı. 13 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Hansı zaman intervalında cismin təcilinin proyeksiyası müsbətdir? İndi artıq burada təcil var. Deməli, artıq mən düz xəttli bərabər sürətli hərəkət götürə bilmərəm burada. Biz təcilin proyeksiyasının müsbət olduğunu hardan müəyyən edəcəyik? Baxın, burada əgər qrafik hardan başlayır, başlasın. Yəni, bunu qayda olaraq yadınızda saxlayın. Əgər qrafik yuxarı yönəlirsə, təcilin proyeksiyası müsbət olacaq. Baxın, məsələn, burada qrafik yuxarıdır. Ona görə burada təcilin proyeksiyası müsbətdir. 0-dan böyükdür. İkinci hissəyə baxaq. Baxın, burada qrafik aşağıya doğru yönəlib. Ona görə təcilin proyeksiyası burada mənfi olacaq, 0-dan kiçikdir. Bu hissədə sürət dəyişmir. Ona görə təcilin proyeksiyası burada 0-a bərabərdir. Bu hissədə qrafik aşağı doğru yönəlib. Ona görə burada da təcilin proyeksiyası mənfi olacaq. Bizdən hansı hissəni istəyirdi? Təcilin müsbət olmasını istəyirdi. Deməli, bu da olacaq 0T1 aralığı. Cavab A variantı. 14 nömrəli məsələyə baxaq. Sükunət halından 0,1 metr bölünsün saniyə kvadrat sabit təcillə düzxətli hərəkətə başlayan cismin ilk 6 saniyə ərzində getdiyi yolu hesablayın. Sükunət vəziyyəti deyirsə, deməli, V0-ımız 0-dır. Təcili bizə verib A bərabərdir 0,1 metr bölünsün saniyə kvadrat.
və zamanı da bizə verib t-ni 6 saniyə. Biz yolun 3 dənə düsturunu bilirik artıq. Yolun 3 dənə düsturu var və bunlardan hansını istifadə edə bilərəm mən? Deməli, S bərabərdir V0t üstəgələk AT kvadratı bölünsün 2 düsturundan istifadə edəcəyik. Burada V0'ımız 0'dır, ona görə bu hədd 0'a gedir və qalır AT kvadratı bölü 2. A-nı bilirəm, 0,1 verib, T 6'dır, kvadratı 36 bölünsün 2. Bu da eləyəcək 1,8 metr. Cavab burada D variantıdır. 15 nömrəli məsələ. Başlanğıc sürəti 10 metr böl saniyə olan cisim 0,5 metr böl saniyə kvadrat sabit təcillə tormozlanmağa başlayır. 4-cü saniyənin sonunda cismin sürətini hesablayın. Baxın, burada tormozlanmağa başlayır sözünü ona görə işlədir ki, yəni tormozlanmağa başlayan bir cisim sürətini get-gedə neyinir? Azaldır. Sürətini azaldırsa, deməli bu necə hərəkətdir? Bu yavaşayan hərəkətdir. Və yavaşayan hərəkətdə biz V bərabərdir. V0 artıq burada minus çıxılsın AT yazmalıyıq. Çünki V0'ın işarəsi müsbət, A-nın işarəsi mənfi olmalıdır. İşarələr əks olmalıdır ki, burada hərəkət yavaşayan hərəkət olsun. Deməli, burada onda baxırıq. V0'ımızı bizə verib 10 metr böl saniyə. Çıxılsın, təcilimizi bizə verib 0,5. Vurulsun zaman 4. Bu da elədir 8 metr bölünsün saniyə. Cavabımız oldu Y variantı. 16 nömrəli məsələ. Başlanğıc sürəti 5 metr böl saniyə olan cisim 0,5 metr böl saniyə kvadrat təcillə düzxətli bərabər yeyinləşən hərəkət edir. 4-cü saniyənin sonunda cismin sürətini hesablayın. Sürətin yenə baxın bu düsturundan istifadə edəcəyik. V0 üstəgələk AT. İndi burada bəs niyə müsbət oldu? Çünki yeyinləşən hərəkət deyir. Həm V0'ımız müsbət olmalıdır, həm də A-mız müsbət olmalıdır. Təcil müsbət olmalıdır. Deməli, onda olur. V0'ı 5 verib, təcili 0,5'dir. Zamanı da 4 verib. Deməli, 5 üstəgələk 2-dən 7 metr bölünsün saniyə olar. Son sürət. Cavab D variantı. 17 nömrəli məsələ. Başlanğıc sürəti V0 olan və bərabər yavaşayan hərəkət edən cisim T müddətindən sonra dayandı. Bu müddət ərzində cismin yerdəyişməsinin modulu hansı ifadə ilə təyin olunar? Ümumiyyətlə, cismin yerdəyişməsinin modulu deyirsə, yerdəyişmənin yenə 3 düsturunu demişik biz və burada artıq birinci düstur budur. V0T üstəgələk AT, burada proyeksiya ilə yazaq. V0XT üstəgələk AXT-nin kvadratı bölünsün 2. İkinci düsturumuz SX bərabərdir. Vx kvadratı çıxılsın V0x'in kvadratı bölünsün 2ax. Üçüncü düsturumuz Vx bərabərdir. Vx üstəgələk V0x bölünsün 2 vurulsun T. İndi burada başlanğıc sürəti V0 verir. Nə deyir? Yavaşayan hərəkət edir və T müddətindən sonra dayanır. Yəni, son sürəti artıq burada bizə 0 verib. Son sürətimiz Vx-ımız 0-a bərabərdir. Onda baxıram ki, birinci düsturda Vx yoxdur. İkinci düsturda var. Bəli, buradan tapa bilərəm. Modulunu tapsam, onda olacaq V0x-in kvadratı bölünsün 2ax. O da bərabərdir. V0-ın kvadratı bölünsün 2a. Amma bu cavablarda yoxdur. Onda digər düstura müraciət edirəm. Baxın buradan. Son sürəti 0 götürsəm, onda olacaq V0T bölünsün 2. Cavab oldu burada A variantı. 18 nömrəli məsələ. X oxu üzrə bərabər təcilli hərəkətdə cismin koordinatı verilmiş T anında hansı ifadə ilə təyin olunar? Deməli, koordinat tənliyi yazıram. X0 üstəgələk V0xt üstəgələk AXT-nin kvadratı bölünsün 2. İndi burada bizə V0'ı baxın 0 verib. Deməli, bu həddimiz bizim 0-a getdi. X0 başlanğıc koordinat, AX təcilin proyeksiyasıdır. Onda burada əlimizdə nə qaldı? X0 üstəgələk AXT-nin kvadratı bölünsün 2. Cavab burada D variantı.
19 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcillə hərəkətə başlayan cismin sürətinin modulu hansı ifadə ilə təyin olunur? Sürətin yenə biz 2 dənə düsturunu bilirik. V0 üstə gələk A vurulsun T. Bir də V bərabərdir kök altında. V0-ın kvadratı üstə gələk 2AS. Deməli, sükunət vəziyyətindən başlayırsa, başlanğıc sürətləri mən burada 0 götürərəm. Onda ya olacaq AT, ya da olacaq kök altında 2AS. Cavaba baxırıq. Cavab Y variantı. 20 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcillə hərəkətə başlayan cismin yer dəyişməsinə sərf olunan zaman hansı ifadə ilə təyin olunar? Baxın, yer dəyişmənin düsturu S bərabərdir V0T üstə gələk AT kvadratı bölünsün 2. Buradan biz zamanı tapa bilərik. Sükunət vəziyyəti deyirsə V0 0-dır, ona görə bu hədd 0-a gedir. Burada S bərabərdir AT kvadratı bölü 2 qalır. Buradan bizə zamanı soruşur, T-ni. T-ni tapsaq, onda ifadəmiz düşəcək kök altına, çünki kvadratıdır. Və T-nin yanında olan kəmiyyət düşəcək məxrəcə, digər kəmiyyətlər qalxacaq sürətə. 2S bölünsün A, kök altında. Cavab Y variantı. 21 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcillə hərəkətə başlayan cismin təcili hansı ifadə ilə təyin olunur? Biz təcilin düsturunu artıq bildik. Dedik ki, A bərabərdir, vektorial şəkildə yazsaq. V çıxılsın V0 bölünsün T. Sükunət vəziyyəti deyirsə V0 0-dır. Onda qalır V bölünsün T. Cavab oldu Y variantı. 22 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcillə hərəkətə başlayan cismin təcilinin proyeksiyası hansı ifadə ilə təyin olunur? Yenə biz buradan tapmalıyıq təcilin proyeksiyasını. Sükunət vəziyyəti dediyi üçün artıq V0 yazmıram. Onda Sx bərabər olacaq Ax T kvadratı bölünsün 2. Buradan T-ni tapsaq kök altında 2Sx bölünsün Ax. Baxırıq ki, burada yoxdur cavablarda. Deməli, biz yer dəyişmənin başqa bir düsturundan istifadə eləməliyik. Təcil olan düstur, digər düstur, Sx bərabərdir. Vx-in kvadratı çıxılsın. V0x-in kvadratı bölünsün 2Ax. V0 0-dır. Niyə? Çünki sükunət vəziyyətindən hərəkət deyil. Bu getdi 0-a. Burada ifadəmiz oldu. Vx kvadratı bölünsün 2Ax. Buradan təcili tapsaq, Ax bərabərdir. Deməli, Vx-in kvadratı bölünsün 2Sx olar. Deməli, burada da cavabımız... bizdən təcili istəyir. Baxın, təcili istəyir. Mən birinci düsturdan tapa bilərəm bunu. Təcil onda olacaq. Ax bərabərdir. Mən burada müddəti tapdım. Amma təcili tapsaq olacaq 2Sx bölünsün T-nin kvadratı. Cavab olacaq A variantı. 23 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcillə hərəkət edən cismin yer dəyişməsinin proyeksiyası hansı ifadə ilə təyin olunur? Təbii ki, artıq biz yer dəyişməni bilirik. Sx bərabərdir. Bu düsturdan istifadə edək. Vx üstə gələk V0x bölünsün T. Bölünsün 2 vurulsun T. Sükunət vəziyyəti dediyi üçün başlanğıc sürət 0-dır. Onda olur Vx T bölünsün 2. Cavab olur burada D variantı. 24 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcillə hərəkət edən cismin yer dəyişməsinin proyeksiyası hansı ifadə ilə təyin olunur? Biz burada deməli yer dəyişmənin Sx bərabərdir. Vx-in kvadratı çıxılsın V0x-in kvadratı bölünsün 2Ax-dan istifadə eləyəcək. Sükunət vəziyyəti dediyi üçün V0-ımız 0-a gedir. Onda qalır Vx kvadratı bölünsün 2Ax. Cavab Y variantı. X oxu üzrə bərabər təcilli hərəkətdə sürətin proyeksiyası hansı ifadə ilə təyin olunur? Hazır düsturdur. V bərabərdir V0x üstə gələk Ax T. Cavab A variantı. Metr bölünsün saniyə kvadrat ifadəsi beynəlxalq sistemdə hansı fiziki kəmiyyətin vahididir? Təbii ki, bu da təcilin vahidi olacaq. B variantı. 27. Maddi nöqtənin bərabər yavaşlayan hərəkəti üçün hansı şərt mütləq doğrudur? Təbii ki, biz bərabər yeniləşən və bərabər yavaşlayan üçün dedik ki, təcilin qiymət və istiqaməti
sabit qalmalıdır. Cavab C variantı. 28. Cismin sürətinin Vx proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Qrafiklərdən hansı? OX oxunun əksi istiqamətində yavaşlayan hərəkətə uyğundur. Baxın, OX oxunun əksi istiqaməti deyirsə, yəni biz istiqaməti axtarırıqsa qrafiklərdə, sıfırdan aşağıya, yəni T oxundan aşağıya baxmalıyıq. Bax, bu T oxumuzdur bizim. Aşağıda axtarmalıyıq qrafikləri. Niyə biz T oxundan aşağıda axtarırıq? Çünki X oxunun əksi istiqamətdə hərəkət demək, burada sürətin proyeksiyasının, başlanğıc sürətin proyeksiyasının mənfi olması deməkdir. Deməli, hərəkət T oxundan, yəni mənfi hissədə olacaq, aşağıda olacaq. Əgər yavaşlayan deyirsə, yavaşlayan hərəkətdə isə sürət azalmalıdır. Yəni, sürət sıfıra yaxınlaşmalıdır. Başqa sözlə desək, T oxuna yaxınlaşmalıdır. Onda hərəkət X ox istiqamətindədirsə, deməli, biz hərəkəti T-dən aşağıda axtarmalıyıq. Yavaşlayan olmasını müəyyən etmək üçün baxmalıyıq ki, hansı qrafik T-yə yaxınlaşır. T-yə yaxınlaşan burada 5-dir. Deməli, cavabımız olacaq 5. 29. Cismin sürətinin X proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Qrafiklərdən hansı OX oxu istiqamətində yeniləşən hərəkətə uyğundur? Birinci istiqaməti müəyyən eləyək. X oxu istiqamətində deyirsə, hərəkət T oxundan yuxarıda olmalıdır. Çünki sürətin proyeksiyası müsbət olmalıdır. Yeniləşən deyirsə, sürət artmalıdır. Yəni, qrafik T oxundan uzaqlaşmalıdır. Uzaqlaşan da burada, baxın, 1 grafikidir. Cavab olacaq Y variantı. 30 nömrəli məsələ. Hansı qrafik bərabər yavaşlayan hərəkətə uyğundur? Biz koordinat zaman qrafiklərində qrafikləri sıfır nöqtəsinə sürüşdürməklə qərar verə bilərik. Baxın, burada A variantında qrafikimiz, bax, budur. Bu qrafikin başlanğıcını mən sürüşdürsəm əgər sıfır nöqtəsinə, onda belə bir qrafik alınacaq və bu qrafik yavaşlayan hərəkətə uyğundur. X oxu əksi istiqamətində yavaşlayandır. Niyə? Çünki T oxundan aşağıdadır. Bu qrafiki davam elətdirsək, baxın, T-yə yaxınlaşır. Ona görə də T-yə yaxınlaşırsa əgər yavaşlayan hərəkətdir. Yox, grafikimiz, baxın, D variantındakı kimi olsa, bax, buradakı kimi, onda deməli T-dən uzaqlaşır bu get-gedə. Bu hərəkət olacaq yeniləşən. Burada bərabər yavaşlayan istəyir, ona görə cavabımız olacaq A variantı. 31 nömrəli məsələ. Hansı qrafik bərabər yeniləşən hərəkətə uyğundur? Baxın, dedik ki, bayaq, burada D variantı yeniləşən hərəkətdir, amma Y variantı burada yavaşlayan hərəkətdir. Hətta burada C variantı belə yavaşlayandır, çünki burada qrafiki davam elətdirsək, T oxuna yaxınlaşır. Yox, əgər qrafikimiz bizim bax, bu şəkildə olsaydı, onda yeniləşən hərəkət olardı. Cavab burada D variantıdır. 32 nömrəli məsələ. X oxu üzrə hərəkətdə sürətin proyeksiyasının zamandan asılılıq qrafikinin hansı hissəsi X oxu istiqamətində bərabər yavaşlayandır? Deməli, bizə X oxu istiqamətində soruşur. Deməli, qrafikimiz T-dən yuxarıda, yəni müsbət hissədə olmalıdır. Yavaşlayandır deyirsə, qrafik T-yə yaxınlaşmalıdır. Yuxarıda onsuz da 2 dənə qrafikimiz var bizim AB və BC hissəsi. AB bərabər sürətli hərəkətə uyğundur. BC hissəsində görürük ki, qrafik get-gedə T-yə yaxınlaşır. Yaxınlaşırsa, deməli, yavaşlayandır. Cavab BC olacaq. C variantı. 33 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafikinə əsasən onun təcilinin AX proyeksiyasını hesablayın. Deməli, təcilin AX proyeksiyasını yazmaq üçün biz dedik ki, AX bərabərdir Vx çıxılsın V0x bölünsün T. Bərabərdir. Gəlin Vx-imizi tapaq. Vx son sürətdir. Baxın, son sürətimiz 18-dir. Vx. Başlanğıc sürət, qrafik buradan başlayıb, deməli, başlanğıc sürətimiz 6-dır. Keçən zaman müddətini də 4 saniyə götürək. Deməli, 18 çıxılsın 6 bölünsün 4. Bu da eləyəcək 3 metr bölünsün saniyə kvadratı. Cavab B variantı.
34 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafikinə əsasən onun təcilinin AX proyeksiyasını hesablayın. Yenə AX bərabərdir Vx çıxılsın V0 x bölünsün T'dir. İndi burada qrafik 10-dan başlayıb, deməli V0 x-imiz 10-dur. Son sürətimizi 30 götürək. Keçən zaman müddətini də 4 saniyə olacaq. AX bərabərdir 30 çıxılsın 10 bölünsün 4, yəni 20 bölünsün 4, o da eləyəcək 5 metr bölünsün saniyə kvadrat. Cavab C variantı. 35 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər təcilli hərəkətə başlayan və təcillərinin nisbəti A2 bölünsün A1 2/1 olan iki cismin eyni zaman müddətində getdiyi yolların nisbətini, yəni S1 bölünsün S2-ni hesablayın. Biz tez yer dəyişmə yol düsturuna müraciət edirik. S bərabərdir V0T üstə gələk AT kvadratı bölünsün 2-dir. Amma burada sükunət vəziyyətindən hərəkət deyir. Deməli V0-ımız 0-dır. Onda düsturumuz olur belə. AT kvadratı bölünsün 2. Burada bizə deyir eyni zaman müddətində. Deməli burada artıq sürət nədir? Sabitdir. Onda S-i A ilə biz necə asılı götürə bilərik? Düz mütənasib asılı götürə bilərik. Deməli S1 bölünsün S2-ni tapmaq istəyirəmsə, bu olacaq A1 bölünsün A2. Amma burada qrafikdə görürük ki, A2 böl A1-i verib. A2 böl A1 2/1-dirsə, A1 bölünsün A2 olacaq 2. Cavabımız olacaq A variantı. 36. Düzxətli bərabər yavaşlayan hərəkətdə sürət və təcil vektorları arasında bucaq neçə dərəcədir? Deməli, əziz şagirdlər, əgər yavaşlayan hərəkət deyirsə bizə, sürət və təcil vektorları əks istiqamətdə yönəlməlidir. Həm də işarələri əks olmalıdır. Deməli, onda biz sürət məsələn sağa doğru yönəltmişiksə, buna deyək sürət vektoru, təcil vektoru əks istiqamətdə olmalıdır. Bu da olsun təcil vektoru. Təbii ki, onda bunlar arasındakı bucaq neçə dərəcə olacaq? 180 dərəcə açıq bucaq olmalıdır. Cavab olacaq Y variantı. Bərabər yeniləşən hərəkətdə isə artıq sürət və təcilin işarələri və istiqamətləri eyni olmalıdır. Yəni, bərabər yeniləşən hərəkət deyəndə mən təcili çəkmək istəyirəmsə, sağa doğru çəkirəmsə, onda sürət də sağa doğru olmalıdır. Baxın bu şəkildə. Əgər bu bizim sürət vektorumuzdursa, onda təcil vektoru da sürətlə eyni istiqamətdə yönəlməlidir. Onda təbii ki, bunlar eyni istiqamətlidir və bir-birinə paraleldir. Deməli, bu iki vektor arasındakı bucaq 0 dərəcədir. 38. X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. 1, 2 və 3 nöqtələrinə uyğun anlarda cismin malik olduğu təcillərin modulları arasında hansı münasibət doğrudur? Deməli, bu necə hərəkətdir? Baxın, burada təbii ki, sürət get-gedə azalır və sürət zamandan xəttə asılıdır. Deməli, bu hərəkət bərabər yavaşlayan hərəkətdir. Və bərabər yavaşlayan hərəkət özü bərabər təcilli hərəkətin bir növüdür. Ona görə bu qrafikin üzərində bütün nöqtələrdə, harada olur olsun, qrafikin üzərindəki bütün nöqtələrdə təcil sabitdir. Deməli, bir-birinə bərabər olacaq. 39-da da yenə bu necə hərəkətdir? Bu yeniləşən hərəkətdir. Sürət artır get-gedə. Və sürət artırsa, özü də bərabər artır. Çünki Vx t-dən düz mütənasib asılıdır. Bərabər yeniləşən hərəkət özü də bərabər təcilli hərəkətin bir növüdür. Deməli, burada təcilin qiymət və istiqaməti sabitdir, konstantdır. Ona görə də bu qrafikin üzərindəki bütün nöqtələrdə də təcil sabit olmalıdır. Cavab D variantı. 40 nömrəli məsələ. Düzxətli bərabər yeniləşən hərəkət edən və sürəti şəkildəki kimi yönəlmiş cismin təcili hansı istiqamətdədir? Dedik ki, əgər bərabər yeniləşən hərəkətdəsə, sürət və təcilin istiqaməti eyni olmalıdır. Sürəti bizə verib burada aşağıya doğru. Deməli, təcil də aşağıya doğru olmalıdır. Cavab olacaq 1A variantı. 41 nömrəli məsələ.
Cismin təcilini hesablamaq üçün hansı cihazlardan istifadə etmək olar? Baxın, cismin təcilinin düsturları nədir? Cismin təcili V çıxılsın V0 bölünsün T'dir. İndi burada V0 0 verib bizə. Ona görə V bölünsün T qalır. Bir düsturu hansıdır? Deməli, biz yer dəyişməni düsturundan alırıq. 2S bölünsün T'nin kvadratı. Burada düsturlara baxırıq. Düsturlarda S-i biz təcili ölçmək istəyiriksə, S-i bilməliyik, yəni yolu bilməliyik, bir də zamanı bilməliyik. S-i tapmaq üçün biz deməli ölçü lentindən istifadə edirik. Ölçü lenti. Zamanı tapmaq üçün isə saniyə ölçəm. Saniyə ölçəm. Deməli, bu iki cihaz olsa, biz təcilin qiymətini tapa bilərik. Ölçü lenti və saniyə ölçəm. Cavab 2 və 3B variantı. İndi burada digər məsələdə, 43 nömrəli məsələdə artıq deyir ki, yenə təcili təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar. Artıq baxın, biz bu ikinci düstura nəzər yetirəcəyik. Burada təcili bilmək üçün sürəti bilməliyik. Sürəti ölçən cihaz nədir? Spidometrdir. Spidometr. Zamanı ölçən cihaz saniyə ölçəm. Deməli, spidometr və saniyə ölçənimiz olsa, 1 və 4 olsa, biz təcili ölçə bilərik. Cavab Y variantı. 43 nömrəli məsələ. X oxu üzrə bərabər təcilli hərəkətdə yer dəyişmənin proyeksiyası hansı ifadə ilə təyin olunur? Hazır düsturdur. Vx kvadratı çıxılsın V0x kvadratı bölünsün 2ax yer dəyişmənin tənliklərindən biridir. 44 nömrəli məsələ. X oxu üzrə bərabər təcilli hərəkətdə yer dəyişmənin proyeksiyası hansı ifadə ilə təyin olunur? Bu da yer dəyişmənin deməli hansı, baxın D variantında yer dəyişmənin düsturlarından biridir. 45 nömrəli məsələ. Düz xətli bərabər yavaşayan hərəkət edən və sürəti şəkildəki kimi yönəlmiş cismin təcili hansı istiqamətdədir? Bərabər yavaşayan hərəkət deyir uşaqlar. Bərabər yavaşayan hərəkətdə biz dedik ki, sürətlə təcilin istiqamətləri əks olmalıdır, əks istiqamətdə olmalıdır. Sürət burada görürük ki, sola doğrudur. Onda təcil sağa doğru olmalıdır. Bu da 2-yə uyğun gəlir. Deməli, cavab C variantıdır. 46 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Bu cismin təcilinin proyeksiyasının zamandan asıllıq qrafiki hansıdır? Deməli, gəlin biz təcilin zamandan asıllığını çəkək. Baxın, AX-ın T-dən asıllığı. Bu qaydanı yadımızda saxlayaq ki, bayaq da dedik. Əgər qrafik aşağıya yönəlibsə, qrafik hardan başlayır, başlasın. Sürət zaman qrafikində qrafik aşağıya yönəlibsə, burada təcilin proyeksiyası mənfi, yəni sıfırdan kiçik olacaq. Və bərabər yavaşayan hərəkətdir, yəni təcil sabitdir, amma mənfi hissədə. Deməli, aşağıya yönəlibsə qrafikimiz, biz sıfırdan aşağıdan sabit çəkməliyik. Bax, bu şəkildə. İkinci hissə, bərabər sürətli hərəkətdir. Burada təcilin proyeksiyası artıq sıfıra bərabərdir. Yəni, sürət dəyişmirsə təcil yarana bilməz. Ona görə biz təcili sıfırın üzərində, yəni T oxunun üzərində çəkirik. Üçüncü hissədə isə qrafik yuxarı yönəlib. Yuxarı yönəlibsə, deməli, burada təcilin proyeksiyası müsbətdir, yəni sıfırdan böyükdür. Ona görə biz burada müsbət hissədən sabit çəkməliyik. Cavabımız oldu, bax, bu şəkildə. Bu da hansı varianta uyğundur? Aşağıdan sabit, sıfırın üzərində, bir də yuxarıdan sabit. Cavab B variantı. 47 nömrəli məsələ. X oxu üzrə sabit AX bərabərdir mənfi 2 metr böl saniyə kvadrat təcili ilə düz xətli hərəkət edən cismin koordinatının zamandan asıllıq qrafiki verilmişdir. Cismin başlanğıc sürətini hesablayın. Deməli, burada bizə qrafik nə deyir? Baxın, bu yavaşayan hərəkətdir. Baxın, 3 saniyə ərzində cisim yavaşayan hərəkət edir. Get-gedə sürətini neyinir? Azaldır. Və təpə nöqtələrdə, baxın, bu nöqtədə sürət artıq sıfıra bərabərdir. Yəni, son sürətimiz sıfırdır. Başlanğıc sürət bilmirik. Nədir? Proyeksiya ilə yazaq. Zamanı da bizə 3 saniyə verib. Deməli, təcilin düsturu nə idi? AX bərabərdir. Vx çıxılsın V0x bölünsün T'dir.
Əgər başlanğıc sürət bizə məlum deyilsə, burada son sürəti 0 götürək. Təcil -2 bərabərdir. Mənfi bərabərdir. Mənfi V0 x zamanı da bizə 3 verib. Bölünsün 3. Buradan deməli V0 x-imiz bərabər olacaq 6. Cavab oldu burada B variantı. 48. Hərəkət tənliyi x bərabərdir 3 çıxılsın t üstəgələk t kvadrat şəklində verilmiş maddi nöqtənin təcilinin AX proyeksiyasının zamandan asılılığı hansıdır? Burada koordinat tənliyini yazaq. X bərabərdir x0 üstəgələk V0 xt üstəgələk AX t-nin kvadratı bölünsün 2-dir. Buradan biz görürük ki, həmişə t kvadratının əmsalı bizə təcilin yarısını verir. Baxın, t kvadratının əmsalı bizə təcilin yarısını verdi. Verilmiş tənlikdə t kvadratının əmsalı burada 1-dir. Deməli, AX bölünsün 2 1-ə bərabərdir. Onda AX bərabər olacaq 2-yə və 2-dən biz sabit çəkməliyik. Cavab C variantı. Yer dəyişməsi SX bərabərdir 4T üstəgələk T kvadrat tənliyi ilə ifadə olunan cismin təcilinin AX proyeksiyasının zamandan asılılıq qrafiki hansıdır? Deməli, biz yer dəyişmənin tənliyini bilirik. Yer dəyişmənin tənliyi SX bərabərdir V0 xt üstəgələk AX t-nin kvadratı bölünsün 2-dir. İndi burada biz görürük ki, təcil hardadır? Baxın, t kvadratının əmsalı bizə tənliklərdə təcilin yarısını verəcək. Məsələn, bu ifadədə t kvadratının əmsalı 1-dir. Baxın, bura 1-dir. Deməli, onda yenə AX bölünsün 2 1-ə bərabərdir. Onda AX bərabərdir 2-yə. Yəni, bizim qrafik 2-dən sabit olmalıdır. Cavab olacaq Y variantı. 50 nömrəli məsələ. V0 x bərabərdir 12 metr/saniyə başlanğıc sürətlə düz xətlə hərəkət edən cismin koordinatının zamandan asılılıq qrafiki verilmişdir. Cismin təcilinin AX proyeksiyasını hesablayın. Deməli, biz hərəkətin birinci hissəsinə baxsaq. Baxın, burada bərabər yavaşlayan hərəkətə uyğundur və qrafikdə bax, bu təpə nöqtə bizə son sürətin 0 olduğunu göstərir. Deməli, cisim yavaşlayan hərəkət eləyir, sürəti azalır və təpə nöqtədə sürət 0-a bərabər olur. Başlanğıc sürəti də bizə verib 12 metr/saniyə. İndi biz təcili tapmaq istəyirik. Təcilin proyeksiyası nə idi? AX bərabərdir. Son sürətdən çıxmalıyıq başlanğıc sürəti bölməliyik zamanı. AX bərabərdir. Deməli, bizim son sürətimiz 0, başlanğıc sürətimiz 12. Zamanı da bizə verib 3 saniyə. Baxın, 3 saniyə ərzində sürət 0 olur. Ona görə bölürük 3-ə. Deməli, AX bərabər oldu. -12-ni 3-ə böldük. -4 metr bölünsün saniyənin kvadratı. Cavab oldu D variantı. 51 nömrəli məsələ. 51 nömrəli məsələdə deyilir, X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafikinə əsasən ilk 6 saniyədə getdiyi yolu hesablayın. Deməli, biz burada sürət zaman qrafikində qrafikin altında qalan fiqurun sahəsini tapmalıyıq. Bu bizə verəcək gedilən yolu. Gedilən yol və yaxud da yer dəyişməni verə bilər. Amma yer dəyişməni tapanda biz sahələri olduğu kimi toplayacağıq. Yolu tapanda isə modulca toplayacağıq. Nə demək istəyirəm? Baxın, burada biz 2 dənə qrafik görürük. 1. Qrafikin altında qalan, baxın, bu fiqurun sahəsi. Bir də bu qrafikin üstündə qalan, yəni T oxu ilə əmələ gələn, baxın, buradakı üçbucağın sahəsi. 2 dənə fiqurun sahəsini tapmalıyıq. Amma burada mənfini nəzərə almalıyıq. Deməli, onda nə edəcəyik? Gəlin birinciyi, bax, bu aşağıda qalan bu fiqurun sahəsini tapaq. Buradakı fiqurun sahəsinə deyirəm S1. Görürəm ki, düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucağın bir kateti -20, digəri isə 4-dür. Deməli, üçbucağın sahəsindən 2-də 1 A vurulsun B. Yəni, -20 vurulsun 4. Bu da eləyəcək, deməli, 4-lə 2 ixtisar getdi, 2 qaldı, -40. Aha, bunu tapdıq. Digər fiqurun sahəsinə baxaq. Baxın, yuxarıda qalan bu düzbucaqlı üçbucaq. Bunun bir kateti. Deməli, bax, 4-dən başlayıb son nöqtə 6-dır. Deməli, bu katet olacaq 2. Bura 2. Digər kateti isə bunun 10-dur.
Çünki buradakı məsafə 10-a bərabərdir. Onda biz buradakı sahəni tapsaq, deməli buna S2 deyək. 2 də 1 vurulsun AB, yəni 2 vurulsun 10. Bu da elədi müsbət 10. İndi bizdən yolu istəyir. Yolu istəyirsə, deməli biz nə etməliyik onda? S bərabərdir S1 üstə gələk S2, amma buradakı bu sahələrin modullarını tapmalıyıq, toplamalıyıq. Deməli, mənfi 40-ın modulu eləyəcək 40. 10 da elə onsuz da müsbətdir, bu da eləyəcək 10. Cavabımız oldu 50 metr. Cavab D variantı. Yer dəyişməni istəsəydi bizdən, yer dəyişməni tapanda S yer dəyişmə bərabərdir. Sahələri olduğu kimi toplayardıq. Yəni, mənfi 40 üstə gələk 10 eləyəcək mənfi 30. Yer dəyişmənin əgər proyeksiyasını soruşursa mənfi 30 olacaq. Yox, modulunu soruşursa 30 metr tapmış olardıq. Amma bizdən yolu soruşduğu üçün cavabımız 50 metr olacaq. 52 nömrəli məsələ. Qrafiklərdən hansı x bərabərdir 5 üstə gələk t kvadratı tənliyi ilə verilmiş hərəkətin sürətinin proyeksiyasının zamandan asılılığını ifadə edir. Tez biz koordinat tənliyini yazmalıyıq. Koordinat tənliyimiz bizim, deməli yazaq buradan, x bərabərdir x0 üstə gələk v0 xt üstə gələk ax t'nin kvadratı bölünsün 2-dir. Burada görürük ki, biz t'nin əmsalı bizə həmişə başlanğıc sürəti verəcək. Baxın, burada t'nin əmsalı neçədir? 1. Deməli, bizim qrafik 1-dən başlamalıdır. Yəni, başlanğıc sürət 1-dir. Və təcil neçədir burada? Təcil də görürük ki, baxın, t kvadratının əmsalı 1 olduğundan t kvadratının əmsalı təcilin yarısıdır. Ona görə təcilimiz də burada olacaq. Ax bərabərdir 2. Və ikisi də müsbət olduğundan yeniləşən hərəkətdir. Deməli, baxırıq. Qrafikimiz 1-dən başlamalıdır. Yəni, V0 x-imiz 1 olmalıdır. Və yeniləşən, yəni baxın, t oxundan uzaqlaşmalıdır belə. Elə burada cavab olacaq B variantı. Hətta burada təcili də qrafikdən tapa bilərik. Təcil nə idi? Sürət dəyişməsini bölərdik zamana. Yəni 5-dən başlayıb, 1-dən başlayıb 5-ə gəlib. Yəni 4-dür sürət dəyişməsi, zamanda 2-dir. 4-ü 2-yə bölərik, həqiqətən də təcili 2 aldıq. 52 nömrəli məsələdə cavab oldu B variantı. 53 nömrəli məsələ. Bərabər yeniləşən hərəkət edən cismin 5-ci saniyədə getdiyi yol 2-ci saniyədə getdiyi yoldan neçə dəfə çoxdur və başlanğıc sürətdə 0 verib. Bizim 50-ci saniyədə yol düsturumuz var və biz oradan qayda almışıq ki, cisim 1-ci saniyədə deməli S qədər gedirsə, 2-ci saniyədə 3S qədər gedəcək, 3-cü saniyədə 5S qədər gedəcək. Yəni bu 1-ci saniyədə gedilən yol, bu 2-ci saniyədə gedilən yol, bu da 3-cü saniyədə gedilən yoldur. Belə davam eləsək, 4-cü saniyədə 7S gedəcək, 5-ci saniyədə 9S getmiş olacaq. Yəni, bərabər zaman fasilələrində gedilən yollar tək ədədlərin nisbəti şəklindədir. Deməli, onda 2-ci saniyədə nə qədər getdi? 3S. 5-ci saniyədə nə qədər getdi? 9S. İndi 5-ci saniyədə gedilən yol 2-ci saniyədə gedilən yoldan neçə dəfə çoxdur? Təbii ki, onda 9S-i bölərik 3S-ə, deməli 3 dəfə çox olmuş oldu. Cavab B variantı. 54 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asılılığı və x bərabərdir 10 üstə gələk 3t şəklindədir. 2 saniyə ərzində cismin yer dəyişməsini hesablayın. Yer dəyişmə nə idi? Sx bərabərdir V0 xt üstə gələk ax t'nin kvadratı bölünsün 2. İndi gəlin buradan V0-mızı tapaq. V0-mız neçədir? V0 x-imiz 10-dur. Təcilimiz də buradan görürük ki, ax da bərabərdir 3-dür. Gətirək indi burada yerinə qoyaq. Zamanı da bizə verir 2 saniyə buradan. Onda sx bərabər olacaq. V0 10, zaman 2, üstə gələk təcil 3, zaman 2, 2-nin kvadratı 4 bölünsün 2. İxtisarlarımızı aparsaq, 20 üstə gələk 6 oldu 26 metr. Cavab B variantı. 55 nömrəli məsələ. Cismin hərəkət tənliyi x bərabərdir mənfi 0,6t kvadrat üstə gələk 6t üstə gələk 60 şəklindədir. Müşahidəyə başlanan andan dayanana dək cisim nə qədər müddət hərəkətdə olmuşdur?
Deməli, müşahidə başlanan andan dayanana dək deyirsə, bu sözü gördüksə tez biz sürət tənliyini yazmalıyıq. Sürət tənliyimiz necədir? Vx bərabərdir. V0 x üstəgələk AX t-dir. Gəlin bu tənlikdən biz V0-ımızı və A-mızı tapaq. Deməli, V0 həmişə dedik ki, deməli T-nin əmsalıdır. Baxın, burada T-nin əmsalı. Bu V0-dır. Deməli, onda yazırıq. V0 x-ımız 6-dır. A hansıdır? T kvadratının əmsalı bizə təcilin yarısını verir. T kvadratının əmsalı mənfi 0,6-dır. Deməli, təcilin yarısı mənfi 0,6-dır. Onda təcilin özü olacaq mənfi 1,2. Gətirib sürət tənliyində yerinə yazsaq, Vx bərabərdir. V0-ımız 6. Artıq burada mənfi olduğu üçün təcili mənfi götürdük. 1,2 t. Dayanana dək deyirsə, onda son sürət nəyə bərabər olmalıdır? Cisim dayanırsa təbii ki, sürəti 0-dır. 0-a bərabər edirik və buradan t-ni tapırıq. Buradan t-ni tapsaq, 1,2t bərabərdir 6-ya, t də bərabərdir 5 saniyə. Deməli, dayanana dək nə qədər müddətdə hərəkətdə olmuşdur? 5 saniyə hərəkətdə olmuşdur. 56 nömrəli məsələ. Cismin hərəkət tənliyi x bərabərdir 15 çıxılsın 12t üstəgələk 3t kvadrat şəklindədir. Müşahidəyə başlanan andan dayanadək cisim nə qədər müddət hərəkətdə olmuşdur? Yenə dayanmasını soruşur. Onda deməli biz sürət tənliyinə keçməliyik. Vx bərabərdir V0x üstəgələk AX t. Buradan biz görürük ki, V0-ımız mənfi 12, A-mız da 6 olacaq. Onda gətirib sürət tənliyində yerinə yazıb sürəti 0-a bərabər eləməliyik. V0 mənfi 12 üstəgələk 6t bərabərdir 0-a. Buradan da t-ni 2 saniyə tapmış olduq. Cavab B variantı. 57 nömrəli məsələ. X oxu üzrə bərabər təcilli hərəkət edən qatarın sürəti 10 saniyə ərzində 36 km/saatdan 54 km/saata qədər artmışdır. Onun sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki hansıdır? Sürətin tənliyi nə idi? Vx bərabərdir V0x üstəgələk AX t. Deməli, biz buradan V0-ı bilirik artıq. Sadəcə bunu biz metr bölünsün saniyəyə keçməliyik. V-miz də məlumdur. Onda biz təcili də tapa bilərik. Deməli, V0, buradan yazaq aşağıdan. V0x 36 km bölünsün saat tapmaq üçün, metr bölünsün saniyə keçmək üçün biz bunu 18-də 5-ə vurmalıyıq. Deməli, olacaq 10 metr bölünsün saniyə. Son sürət Vx-ımız nəyə bərabərdir? 54 km/saatdan metr böl saniyə keçəndə yenə 18-də 5-ə vururuq. Bu da eləyəcək 15 metr bölünsün saniyə. Təcilimiz nəyə bərabərdir? Ax bərabərdir. Vx çıxılsın V0x bölünsün t-dir. Onda təcil olacaq 15 çıxılsın 10. Zamanı da bizə verib 10 saniyə. Təcil oldu 0,5. Gətirib sürət tənliyində yerinə yazsaq, V0-ımız 10, üstəgələk 0,5 t. Təcilin yerinə yazdıq, cavab oldu. Burada B variantı. 58. Cismin hərəkət tənliyi şəklindədir. Onun sürətinin proyeksiyasının zamandan asıllıq tənliyi hansıdır? Tənlikdən biz görürük ki, V0-ımız burada mənfi 4-dür. A da 10 olacaq. Çünki t kvadratının əmsalı təcilin yarısıdır. Deməli, onda biz sürətin tənliyini yazsaq, mənfi 4 üstəgələk 10 t olmalıdır. Burada da cavab olacaq B variantı. 59 nömrəli məsələ. Düz xətt üzrə hərəkət edən cismin sürətinin zamandan asıllığı verilmişdir. İlk 4 saniyə müddətində cismin getdiyi yolu hesablayın. Deməli, buradan görürük ki, V0-ımız var. V0 belə yazaq elə. V0 8-dir. A 5-dir. Aha. Zaman da var. Zamanı da verib bizə 4 saniyə. T 4-dür. T bərabərdir 4 saniyə. Və son sürəti tapa bilərik biz buradan hətta. Son sürətimiz əgər 4-ü gətirib burada yerinə qoysaq, 8 üstəgələk 5 vurulsun 4. Son sürətdə olacaq. V də olacaq 28. İndi biz gedilən yolu tapmaq istəyirik. Gedilən yolun baxın bu düsturundan istifadə edə bilərik.
V kvadratı çıxılsın V0-ın kvadratı bölünsün 2A. Deməli, V oldu 28-ə. Bu düsturdan geçsək, 28-in kvadratı artıq bizə biraz çətinlik törədə bilər. Düzdür, tapa bilərik. Amma ən gözəli elə S bərabərdir V0T üstəgələk AT kvadratı bölünsün 2 düsturudur. V0-ımız 8, zamanımız 4, üstəgələk təcil 5, 4-ün kvadratı 16 bölünsün 2. Burada deməli 32 üstəgələk 2 ilə 16 ixtisar getdi, yuxarıda 8 qaldı, 40. Cavab oldu 72 metr. C variantı. 60 nömrəli məsələ. Düz xətt üzrə hərəkət edən cismin sürət tənliyi Vx bərabərdir 15 çıxılsın 5t şəklindədir. Cisim nə qədər müddətdən sonra dayanar? Əgər dayanar deyilsə, son sürət 0 olmalıdır. Yəni, biz bu tənliyi 0-a bərabər eləməliyik. Deməli, 15 çıxılsın 5t bərabərdir 0-a. Buradan da biz t-ni 3 saniyə tapmış olaraq. Cavab olacaq A variantı. 61 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin sürət tənliyi Vx bərabərdir 3,6t çıxılsın 18 şəklindədir. Cisim nə qədər müddətdən sonra dayanar? Yenə biz bunu sürət tənliyidir. Deməli, 0-a bərabər edib t-ni tapa bilərik. Deməli, 3,6t çıxılsın 18 bərabərdir 0-a. 3,6t bərabər 18-ə. T də bərabərdir 18-i bölsək 3,6-ya eləyəcək 5 saniyə. Cavab Y variantı. 62 nömrəli məsələ. X oxu üzrə bərabər təcillə hərəkət edən qatarın sürəti 10 saniyə müddətində 72 km/saatdan 54 km/saata qədər azalmışdır. Onun sürətinin proyeksiyasının zamandan asıllıq tənliyi hansıdır? Deməli, biz burada görürük ki, əvvəlcə sürət çoxdur, sonra sürət azalıb. Azalıbsa bu bərabər yavaşlayan hərəkətdir. Yəni, başlanğıc sürət müsbətdirsə, təcil mütləq mənfi olmalıdır. Deməli, biz buradan V0-ı bilirik. V0 72 km/saatdır proyeksiyası. Sadəcə biz bunu keçməliyik metr bölünsün saniyə. 72 km/saatdan metr böl saniyə keçəndə bayaq dedik, nə etməliyik? 72-ni vurmalıyıq 18-də 5-ə. İxtisarları aparsaq 72 18-ə böləndə 4 burada qalır. Deməli, elədi 20 metr bölünsün saniyə. Bu bizim başlanğıc sürətimiz. Başlanğıc sürətimiz. Son sürət 54 km/saatdır. 54 km/saatı biz 18-də 5-ə vuranda metr bölünsün saniyə keçmiş oluruq. Deməli, o da eləyəcək 15 metr bölünsün saniyə. Təcili tapaq. AX bərabərdir. Deməli, son sürət dəyişməsi burada. Son sürətimiz 15, başlanğıc sürətimiz 20, keçən zaman müddəti 10-dur. Deməli, oldu mənfi 0,5t. Sürət tənliyində gətirib yerinə yazırıq. Vx bərabərdir V0x. Deməli, oldu 20, çıxılsın, təcilimiz oldu 0,5t. Cavab oldu burada B variantı. Hərəkət tənliyi verilib 63 nömrəli məsələdə. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki hansıdır deyir. İndi biz yenə başlanğıc sürəti buradan tapmalıyıq və dedik ki, t-nin əmsalı bizə başlanğıc sürəti verəcək. Görürük ki, t-nin əmsalı -8-dir. Deməli, V0x bərabərdir -8-ə. Deməli, hərəkət -8-dən başlamalıdır. -8-dən başlayan qrafiklərə baxırıq. Bir A-da var. Bir də var D variantında. İndi hərəkətin yeniləşən yoxsa yavaşlayan olmasını müəyyənləşdirək. Deməli, təcilimiz də buradan bərabərdir. T kvadratının əmsalı bizə təcilin yarısını verir. Deməli, təcil olacaq burada 4. Başlanğıc sürət müsbətdir. Başlanğıc sürət mənfidir, təcil müsbətdir. Deməli, hərəkət yavaşlayan hərəkətdir. D variantında görürük ki, qrafik T-dən uzaqlaşır. Bu yeniləşən hərəkətə uyğundur. Amma A variantında yavaşlayan hərəkətdir və -8-dən də başlayır. Deməli, cavabımız olacaq A variantı. 64 nömrəli məsələ. Maddi nöqtənin hərəkət tənliyi təsvir olunmuşdur. Hesablama başlayandan sonra keçən birinci 20 saniyə müddətində bu cisim necə hərəkət etmişdir? Buradan biz görürük ki, hərəkət, deməli, V0-ımız
T-nin kvadratı həmişə bizə başlanğıc sürətin proyeksiyasını verir. T-nin əmsalı. T-nin əmsalı -40-dır. T kvadratının əmsalı isə təcilin yarısını verir. T kvadratının əmsalı burada 1-dir. Ona görə təcil olacaq 2. Deməli, baxırıq indi. Hərəkətin istiqamətini müəyyənləşdirmək üçün biz başlanğıc sürətin işarəsinə baxmalıyıq. Başlanğıc sürət mənfidirsə, deməli, hərəkət x oxu əksinə olmalıdır. Yeniləşən yavaşlayan olması, yəni hərəkətin növünü müəyyənləşdiririksə, artıq biz hər ikisinin işarəsinə baxmalıyıq. Əgər işarələr eynidirsə, hərəkət yeniləşən, işarələr müxtəlifdirsə, hərəkət yavaşlayan olur. Görürük ki, V0 mənfi, təcil isə müsbət 2-yə bərabərdir. Deməli, hərəkət oldu bərabər yavaşlayan. Bərabər yavaşlayan. X oxunun əks istiqamətində bərabər yavaşlayan A variantına uyğun gəlir. 65 nömrəli məsələ. Maddi nöqtənin hərəkəti x bərabərdir 10 üstə gələk 6t çıxılsın 3t kvadrat tənliyi ilə təsvir edilir. Hesablama başlayandan sonra keçən ilk 1 saniyə müddətində bu cismin hərəkəti necə hərəkətdir? Burada görürük ki, yenə V0-ımız neçədir? 6 yazaq. V0 x bərabərdir 6 metr bölünsün saniyə. Təcilin proyeksiyası AX bərabərdir. T kvadratının əmsalı bizə təcilin yarısını verir. Yəni, burada T kvadratının əmsalı -3-dür. Təcilin yarısıdır. Onda təcil özü olacaq -6 metr bölünsün saniyə kvadratı. Deməli, biz istiqamətə baxırdıqsa, istiqaməti müəyyənləşdirirdiksə, onda V0-ın işarəsinə baxırdıq və görürük ki, burada V0 müsbətdir. Deməli, hərəkət x oxu istiqamətindədir. X oxu istiqamətində olacaq. İndi hərəkətin növünü müəyyənləşdiririksə, artıq hər ikisinin işarəsinə baxmalıyıq. Əks işarəlidirsə, hərəkət olacaq yavaşlayan. Burada da görürük ki, biri müsbət 6, biri -6. Deməli, oldu bərabər yavaşlayan. Variantlara baxırıq. X oxu istiqamətində bərabər yavaşlayan cavab B variantı. 66 nömrəli məsələ. X oxu üzrə başlanğıc koordinatı -5 metr olan maddi nöqtə X oxunun əksi istiqamətində 15 metr böl saniyə başlanğıc sürətlə və 2 metr böl saniyə kvadrat təcillə bərabər yavaşlayan hərəkət edir. Koordinatın zamandan asılılıq tənliklərindən hansı bu hərəkətə uyğundur? Deməli, gəlin, burada biz koordinat tənliyini yazaq. Koordinat tənliyimiz bizim x bərabərdir. x0 üstə gələk V0 xt üstə gələk AXT-nin kvadratı bölünsün 2-yə bərabərdir. İndi burada başlanğıc koordinatı, yəni x0 bizə verib 5 metr. Verilənləri də yazaq. Burada deyir ki, maddi nöqtə x oxunun əksi istiqamətində 15 metr böl saniyə sürətlə, başlanğıc sürətlə hərəkət edir. Yəni, əgər x oxunun əksi istiqamətində deyirsə, V0-ı biz proyeksiyasını mənfi götürməliyik. -12 metr böl saniyə. Çünki başlanğıc sürət mənfi olanda hərəkət x oxunun əksinə olur. Və təcili də verib bizə AX bərabərdir 2 metr bölünsün saniyə kvadrat. İndi biz burada təcilin işarəsini müəyyənləşdirməliyik və görürük ki, hərəkət bərabər yavaşlayan hərəkətdir. Və biz demişdik ki, bərabər yavaşlayan hərəkətdə başlanğıc sürətlə təcilin işarəsi əks olmalıdır. Yəni, biri mənfidirsə, biri müsbət olmalıdır. Onda deməli, təcilin elə proyeksiyası müsbət 2 götürəcəyik. İndi gətirib tənlikdə yerinə yazmalıyıq. Baxın, yuxarıdakı bax bu tənlikdə verilənləri yerinə yazsaq, x bərabərdir 5, çıxılsın 12t, üstə gələk, AX-ın yerinə 2 yazsaq, 2 vurulsun t-nin kvadratı bölünsün 2. Yəni, elə burada qalır t-nin kvadratı. İndi burada baxırıq cavablarımıza. Burada başlanğıc sürəti 12 götürmüşəm. Niyə? Bu 15 olmalıdır. Deməli, belə olacaq. 5 çıxılsın 15t, üstə gələk t-nin kvadratı. 5 çıxılsın 15t, üstə gələk t kvadratı D variantına uyğundur.
67 nömrəli məsələ. X oxu üzrə başlanğıc koordinatı 6 metr olan maddi nöqtə X oxu istiqamətində 5 metr bölü saniyə başlanğıc sürətlə və 0,2 metr bölünsün saniyə kvadrat təcillə bərabər yavaşayan hərəkət edir. Koordinatın zamandan asılılıq tənliklərindən hansı bu hərəkətə uyğundur? Yenə bizə x0 verilir, -6 metr. Daha sonra X oxu istiqamətində başlanğıc sürəti verib 5. Deməli, biz V0x-ı müsbət 5 götürməliyik. Çünki X oxu istiqamətindədir. Təcili də bizə verib AX bərabərdir. Deməli, 0,2 metr bölünsün saniyənin kvadratı. İndi işarəsinə baxırıq. Necə hərəkət edir? Bərabər yavaşayan. Bərabər yavaşayandırsa, sürət müsbətdir. Çünki hərəkət X oxu istiqamətindədir. Onda təcil mənfi olmalıdır. Hərəkət çünki bərabər yavaşayandır. Sürətlə təcilin işarələri fərqli olmalıdır ki, hərəkət yavaşayan olsun. Deməli, koordinat tənliyində gətirib yerinə yazırıq. x0 üstəgələk v0xt üstəgələk AXT-nin kvadratı bölünsün 2 bərabərdir. x0'ımız -6. Daha sonra sürət 5'dir, oldu 5'dir. Çıxılsın, A-nın yerinə -0,2 qoyuruq. Ona görə burada mənfi yazdıq. 0,2-ni də 2-yə böləndə eləyir 0,1 t-nin kvadratı. İndi gəlin tənliklərimizə baxaq. Deməli, hansı uyğun olacaq? 5t müsbət olmalıdır. Baxın, burada müsbətdir. Təcil, xeyr, bu uyğun deyil. Təcil burada 0,2 verib, amma biz 0,1 tapmışıq. Həm də müsbət verib, bizə isə mənfi lazımdır. A variantından ilə baxaq. T kvadratı, xeyr, burada t kvadrat olmalı deyil. -0,1 t kvadrat olmalıdır. C-yə baxaq. C-də də burada t-nin əmsalını, yəni sürəti mənfi verib. Bu da uyğun deyil. D-yə baxaq. 5t, bəli, müsbətdir 5 burada. 6, bəli, mənfidir. Bəli, baxın, bu D variantı uyğundur cavabımıza. 68 nömrəli məsələ. Sükunət vəziyyətindən A təcili ilə bərabər yeniləşən hərəkətdə olan cismin n-ci saniyədə getdiyi yol hansı ifadə ilə təyin olunur? N-ci saniyədə yol düsturu nə idi, əziz şagirdlər? A mötərizədə 2n-1 bölünsün 2. Cavab burada D variantıdır. 69 nömrəli məsələ. Sükunət vəziyyətindən bərabər yeniləşən hərəkət edən cismin n-ci saniyədə getdiyi yol S olarsa, təcili hansı ifadə ilə təyin olunar? Baxın, yuxarıda n-ci saniyədə gedilən yol düsturunu yazmışıq. Buradan biz təcili tapsaq, təcil bərabər olacaq 2S bölünsün 2n-1-ə. Deməli, 2S 2n-1 A variantına uyğun gəlir. 70 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asıllığına uyğundur? Deməli, sürətin zamandan asıllıq qrafiki verib. Birinci hissədə görürük ki, hərəkət bərabər sürətlidir. Bərabər sürətli hərəkətdə S T-dən düz mütənasib asılıdır və X oxu istiqamətindədir. Ona görə biz qrafiki yuxarıda, yəni T oxundan yuxarıda müsbət hissədə axtarmalıyıq. Düz asıllıq harada var? Deməli, A variantında baxın, düz xəttdə asıllıq var, B-də düz xəttdə asıllıq var, C-də xeyr, yoxdur, D-də də yoxdur, Y-də də yoxdur. Bu variantlar getdi. Deməli, ya A olmalıdır, ya B olmalıdır. İkinci hissəyə baxırıq ki, qrafikin ikinci hissəsi, baxın burada, yeniləşən hərəkətdir, çünki T oxundan uzaqlaşır. Deməli, bizim qrafikimiz T oxundan uzaqlaşmalıdır. B-də görürük ki, baxın, T oxuna, bax, davam eləsək belə, T oxuna get-gedə yaxınlaşacaq. Amma burada cavab, baxın, A variantıdır. Yeniləşən hərəkət T-dən uzaqlaşan olmalıdır. Cavab A variantı. 71 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafik verilmişdir. Hansı qrafik bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asıllığına uyğundur? Gəlin qrafikimizə baxaq. Qrafik, təbii ki, T oxundan aşağıda olduğundan hərəkət X oxunun əks istiqamətindədir. Deməli, bizim qrafikimizdə yer dəyişmə qrafikidə X oxunun əksinə, yəni T oxundan aşağıda olmalıdır. B variantı heç uyğun olmayacaq, çünki T oxundan yuxarıda verilib. D variantı da uyğun deyil, Y variantı da uyğun deyil. Bunlara artıq düzgün cavablar sırasından çıxartdıq. Deməli, qaldı bizdə A və C.
Birinci hissəyə baxırıq ki, birinci hissə x oxunun əksi istiqamətində yeniləşən hərəkətdir. Burada hər ikisində həm A-da, həm də C-də 0-T1 aralığı yeniləşənə uyğundur. Qaldı ikinci hissə. İkinci hissə x oxunun əksi istiqamətində yavaşlayan hərəkətdir. Yəni qrafik T-dən uzaqlaşmalıdır. Burada A variantında ikinci hissə bərabər sürətli hərəkətə uyğundur. Çünki S-in T-dən asılılığı düz mütənasib asıllıq verilib. Deməli, bu bizim cavabımıza uyğun deyil. Amma burada ikinci hissəyə baxaq. Həqiqətən də burada yavaşlayan hərəkətə uyğundur. Çünki davam elətdirsək, T oxuna yaxınlaşır. Cavab olacaq C variantı. 72 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asıllığına uyğun gəlir? Yenə hərəkət T oxundan yuxarıdadır. Deməli, biz yer dəyişmənin qrafikini axtaranda T-dən yuxarıda, yəni müsbət hissədə axtarmalıyıq. B-ni buradan artıq düzgün cavablar sırasından çıxartdıq. Birinci hissə yeniləşən hərəkətdir, amma burada A variantında görürsünüz, baxın, birinci hissə yavaşlayan hərəkətə uyğundur. Deməli, A-da getdi. Deməli, C-yə baxaq. Birinci hissə yeniləşəndir, bəli, doğru ola bilər. D-də birinci hissə yeniləşəndir, doğru ola bilər. Y-də birinci hissə yavaşlayandır, bunu da variantlar arasından çıxartdıq. İkinci hissəyə baxaq sürətin qrafikində. Baxın, ikinci hissə artıq yavaşlayan hərəkətə uyğundur. Yavaşlayan hərəkətdə qrafik T oxuna yaxınlaşmalıdır. C variantında düz xətli bərabər sürətlidir. Burada sürət dəyişmir, çünki S x T-dən düz mütənasib asılı verib, bu variantda çıxdıq. Burada ikinci hissəyə baxırıq ki, həqiqətən də bu yavaşlayan hərəkətə uyğundur. Cavab oldu D variantı. 73 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asıllığına uyğun gəlir? Yenə burada hərəkət T oxundan aşağıda, yəni x oxunun əksi istiqamətindədir. Deməli, biz mənfidə axtarmalıyıq cavabı. Grafikimiz bizim T oxundan aşağıda olmalıdır. B-də müsbətdə verib uyğun deyil. D-də də müsbətdə verib uyğun deyil. İlk öncə bunu biz düzgün cavablar sırasından çıxardırıq. Deməli, burada birinci hissə x oxunun əks istiqamətində yavaşlayan hərəkətdir. Yavaşlayan hərəkət x ox A variantında baxın, yavaşlayan hərəkət bəli uyğun gəlir. C-də bəli yavaşlayan hərəkətdir, birinci hissə uyğun gəlir. Y-də də yavaşlayan hərəkətdir, uyğun gəlir. İndi ikinci hissəyə baxaq. İkinci hissə artıq yeniləşən hərəkətə uyğundur. Amma burada A variantında SX-dan düz xəttdə asılıdır. Ona görə də bu bərabər sürətli hərəkətə uyğundur. Bunu düzgün variantlar arasından çıxardırıq. İkinci hissə görürük ki, yeniləşəndir. Amma bu hansı istiqamətdə yeniləşəndir? Baxın, buradan bura qədər olan hissəni biz köçürtməliyik. Baxın, bura. Bax, bura eyni şəkildə köçürdürük bura. Bu x oxu istiqamətindədir. Amma bizə x oxunun əksi istiqamətində yeniləşən hərəkət lazımdır. Bu da təbii ki, Y variantına uyğundur. Deməli, 73 nömrəli məsələdə cavab Y variantı. 74 nömrəli məsələyə baxaq. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asıllığına uyğundur? Birinci hissədə görürük ki, əziz şagirdlər, burada sürət bərabər sürətli hərəkətdir. Gəlin SX-in T-dən asıllığını çəkək. Və hərəkət x oxunun əksi istiqamətindədir. Yəni, biz qrafiki aşağıdan, T oxundan aşağıda çəkməliyik. Bərabər sürətli hərəkətdə SX T-dən necə asılıdır? Xətt asılıdır. Onda baxın, aşağıya doğru getdi bu şəkildə. İkinci hissə yavaşlayan hərəkətdir. Özü də x oxunun əksi istiqamətində yavaşlayan. Yavaşlayan hərəkətdirsə, baxın, artıq ikinci hissədə qrafik, baxın, belə parabola olacaq. Amma T oxuna yaxınlaşmalıdır. Deməli, biz səhifəni itirdik bir dəqiqə. Aha, cavab oldu. Deməli, burada D variantı. 75 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asıllığına uyğundur?
Yenə birinci hissəyə baxırıq ki, hərəkət x oxunun əksi istiqamətində, yəni t-dən aşağıda bərabər sürətlidir. Deməli, xəttdə ola bilər. A variantında müsbət hissədə verilib. Bizə burada düzgün cavab deyil. B-yə baxaq, bəli, bu ola bilər. X oxunun əksi istiqamətində bərabər sürətli. İkinci hissə isə bizə verib x oxunun əks istiqamətində yeniləşən. Amma B-də artıq görürük ki, biz bu yavaşayan hərəkətə uyğundur. Amma C variantına baxın, birinci hissədə bərabər sürətlidir həqiqətən də. İkinci hissədə bərabər yeniləşən, özü də hərəkət x oxunun əks istiqamətində baş verir. 76 nömrəli məsələ. Cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin təcilinin AX proyeksiyasının zamandan asıllığına uyğundur. Deməli, bir məsələni yadımızda saxlayaq ki, əgər sürət zaman qrafiki verilirsə və qrafik yuxarı doğru yönəlibsə, bizdən təcilin zamandan asıllıq qrafikini istəyirsə, onda biz təcili müsbət hissədən sabit çəkməliyik. Deməli, qrafik hardan başlayır? Başlasın. Sürət zaman qrafikində qrafik yuxarı yönəlibsə, təcil müsbətdən sabit olmalıdır. Təcil, əgər qrafik aşağı yönəlibsə, təcil onda mənfidən sabit olacaq. Baxın, birinci müsbətdən sabit olmalıdır, ikinci mənfidən sabit olmalıdır. Bu da Y variantına uyğun gəlir. 77 nömrəli məsələ. Yenə dediyimiz qayda keçərlidir burada. Deməli, qrafik baxırıq ki, aşağıya doğru yönəlib. Deməli, təcil aşağıdan sabit olmalıdır birinci. Baxın, D variantındakı kimi. İkinci də sürət zaman qrafikində. Qrafik yuxarı doğru yönəlib. Deməli, yuxarıdan sabit olmalıdır. Cavab olacaq D variantı. 78 nömrəli məsələ. Düzxətli hərəkətdə olan cismin koordinatının zamandan asıllıq qrafiki verilmişdir. Bu cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki hansıdır? Birinci hissə x oxunun əksi istiqamətində necə hərəkətdir bu? İndi sürətin zamandan asıllığını çəkməliyik. Vx-in t-dən asıllığı. Deməli, birinci hissə x oxunun əksi istiqamətində yeniləşəndir. İkinci hissə isə yavaşayandır. X oxunun əksi istiqamətində deyirsə, biz t-dən aşağıda çəkməliyik. Yeniləşən. İkinci hissə isə yavaşayan, t-yə yaxınlaşmalıdır. Cavabımız burada olacaq A variantı. 79 nömrəli məsələ. Düzxətli hərəkətdə olan cismin koordinatının zamandan asıllıq qrafiki verilmişdir. Hansı qrafik bu cismin sürətinin proyeksiyasının zamandan asıllığına uyğundur? Deməli, burada birinci hissədə görürük ki, biz, baxın, x oxu istiqamətində necə hərəkətdir bu? Yeniləşən hərəkətdir. Bu da uyğun gəlir. B-də var, D-də də var, bəli. İkinci hissə isə x oxu istiqamətində yavaşayan hərəkətdir. Çünki t-yə yaxınlaşır. Bu da, baxın, B variantına uyğundur. 80 nömrəli məsələ. Düzxətli hərəkətdə olan cismin koordinatının zamandan asıllıq qrafik verilmişdir. Hansı qrafik bu cismin sürətinin proyeksiyasının zamandan asıllığına uyğundur? Deməli, artıq hərəkət hər hansı bir x0 koordinatından başlayır. Deməli, bizim ixtiyarımız var ki, baxın, bu qrafiki koordinat başlanğıcına sürüşdürək. Həmən bu qrafiki biz koordinat başlanğıcına sürüşdürsək, baxın, bu şəkildə bir qrafik alınır. Hərəkət t oxundan aşağıda olur. Deməli, hərəkət x oxunun əksi istiqamətində hərəkətdir və biz bu qrafiki davam elətdirsək görərik ki, t oxuna yaxınlaşır. Deməli, hərəkət yavaşayan hərəkətdir. X oxunun əksi istiqamətində yavaşayan. Bu da C variantına uyğun gəlir. 81 nömrəli məsələ. Düzxətli hərəkətdə olan cismin koordinatının zamandan asıllıq qrafiki verilmişdir. Bu cismin sürətinin proyeksiyasının zamandan asıllıq qrafiki hansıdır? Yenə burada görürük ki, hərəkət hər hansı bir mənfi x0 koordinatından başlayıb. Koordinat zamanda yenə bizim ixtiyarımız var ki, bu qrafiki 0 nöqtəsinə, 0 koordinatına sürüşdürək. Baxın, sürüşdürsək, belə bir qrafik alınır. Bu da x oxu istiqamətində oldu, çünki t oxundan yuxarıda alındı. Və yavaşayandı, çünki biz qrafiki davam elətdirsək, görərik ki, t oxuna yaxınlaşır. Deməli, x oxu istiqamətində yavaşayan, bu da A variantına uyğun gəlir. 82 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin koordinatının zamandan asıllıq qrafiki verilmişdir.
Cismin 1, 2 və 3 nöqtələrinə uyğun sürətlərin modulları arasında hansı münasibət doğrudur? Biz görürük ki, koordinat zaman qrafikidir və bu qrafikdə yavaşlayan hərəkət təsvir olunub. Çünki qrafiki davam elətdirsək T-yə yaxınlaşır. Yaxınlaşırsa T-yə, deməli bu yavaşlayandır. Yavaşlayan hərəkətdə get-gedə sürət neyniyir? Azalır. Sürət azalırsa ən böyük burada V1, sonra V2, ən kiçik isə 3-cü nöqtə olacaq. Deməli sürət burada ən kiçik 3-dədir, ən böyük 1-dədir. Cavab olacaq A variantı. 83 nömrəli məsələ. X oxu üzrə hərəkət edən cismin koordinatının zamandan asılılıq qrafiki verilmişdir. Cismin 1, 2 və 3 nöqtələrinə uyğun sürətlərinin modulları arasında hansı münasibət doğrudur? Burada isə görürük ki, hərəkət T-dən, daha doğrusu qrafik T-dən uzaqlaşır. Uzaqlaşırsa, deməli bu yeyinləşən hərəkətdir. Yeyinləşən hərəkətdə sürət get-gedə artmalıdır. Onda ən böyük 3-də, sonra 2-də, sonra isə 1-də olmalıdır. Deməli, cavab oldu burada yenə A variantı.